Prezident İlham Əliyev Yunanistan Prezidenti xanım Katerina Sakellaropoulu'ya başsağlığı məktubu göndərib. Məktubda deyilir: Hörmətli xanım Prezident, Yunanistan Respublikasının keçmiş Prezidenti, görkəmli dövlət xadimi və ictimai-siyasi xadim Karolos Papulyasın vəfatı xəbəri məni olduqca kədərləndirdi. Karolos Papulyasın Azərbaycan-Yunanistan əlaqələrinin inkişafına verdiyi töhfəni yüksək qiymətləndirir. Onunla görüşlərimi həmişə ən xoş təəssüratlarla xatırlayıram. Bu ağır itki ilə əlaqədar dərdinizi bölüşür, sizə, mərhumun ailəsinə və bütün Yunanistan xalqına dərin hüznlə başsağlığı verirəm.